Axşamınız xeyir olsun. STV Xəbərin şənbə buraxılışını təqdim edirik. Beləliklə, biz izləsəniz xəbəriniz zor olacaq ki, ağızda acılıq nədən yaranır? Uşaqlarda qurt xəstəliyinin əlamətləri, breketlər lazımdır, yoxsa yox? Kimlərə breket taxmaq olar, kimlərə yox? Daha sonra həzm prosesində problemi olanlar bizi mütləq izləsinlər. Qısqanclıq zəminində nə edirlər qarşı tərəf? Daha ətraflı izləyək. Hamilə qadınların ağzında acılıq olması hormonal dəyişikliklərlə əlaqələndirilirsə də, normal insanların bu acılığının səbəbləri müxtəlifdir. Mütəxəssislərin sözlərinə görə, xolestit öd kisəsinin kəskin və xroniki iltihabı, ödün tərkibinin dəyişməsi, öd kisəsində durğunluq, dişlərin düzəldilməsi zamanı plomb materialının protezin, düzgün seçilməməsi, lambliyoz parazit xəstəliklər zamanı bu hallara da rast gəlinir. Təbii ki, diaqnozun düzgün qoyulması çox vacibdir. Ağız boşluğundakı respiratorlar 5 fərqli dadı ayırd edə bilir. Acı, şirin, turş, duzlu və şor. Ancaq bəzən elə olur ki, insan yalnız acı dadı hiss eləyir və bunun yeməklə heç bir əlaqəsi olmur. Həkim hepatolog Səltənət Əfəndiyeva bildirir ki, belə hallar adətən səhər yuxudan oyanan zaman baş verir. Həmçinin 40 yaşından yuxarı insanlarda daha çox görülür. Belə ki, acılıq xüsusilə səhərlər güclü olur. Səbəbləri müxtəlif olan bu əlamətlər ciddi sağlamlıq probleminin göstəricisi ola bilər. Ağızda acılığın səbəbləri bir çox ola bilər. Onlardan biri də qaraciyərin zədələnməsi ola bilər. Öd qaraciyərdə ifraz olunur deyə, qaraciyərin funksiyaları düzgün işləməyəndə artıq öd də düzgün ifraz olunmur və refluks adlı bir simptom yaranır. Ağızda acılıq gəlir. Və əlavə olaraq da hamı bildiyi kimi çox insanlara soyuq dəyib, ağızda acılıq yaranıb. Bu da o simptomlardan biridir. Soyuq dəyir, insanlar xəstələnir, qrip falan olurlar və onun mədə bağırsaqdır. Pozğunluq yaranır, qaraciyərdə də pozğunluq yaranır və buna əsasən artıq öd düzgün ifraz olunmur və refluks adlı bir sindrom yaranır. Ağızda acılığın səbəbi qaraciyər xəstəliklərindən də baş verir. Eyni zamanda istifadə olunan dərmanlar və ya siqaret çəkmək də buna səbəb ola bilər. Mütəxəssislər bildirirlər ki, siqaret çəkmək həm refluksu, həm də mədə problemlərini artırır. Həmçinin bu kimi problemlərə səbəb ola bilər. Acılığın qarşısını almaq üçün birinci növbədə ağız təmizliyi, ağız gigiyenası, dil təmizliyi çox vacibdir. Xəstə gəlirsə və yalnız ağızda acılıq adlı bir simptom deyir ki, şikayəti ancaq odursa, əlbəttə ki, biz ümumi yoxluruq insanı. Ümumi qan analizidir, qaraciyər göstəriciləridir, öd kisə göstəricisidir və ultrasəs müayinəsi qarın boşluğuna yönləndiririk. Və artıq ondan sonra biz bir diaqnoz qoyub, xəstəni müalicə yazıb göndəririk. Xəstəliyin müalicəsinə gəlincə isə, əgər problem qaraciyər və ödlə bağlıdırsa, müəyyən pəhriz qidalanma və dərmanlar təyin edilib, qaraciyər və ödün normal funksiyası təmin olunmalıdır. Bəzi hallarda hamilə qadınlar da ağızlarında acılıq hiss edirlər. Həkimlər bildirirlər ki, bu hamilələrdə hormonal dəyişikliklərlə bağlıdır. Bu problemin həllində əsas çıxış yolu düzgün qidalanmadır ki, rasionda qızartma yeməklər, yağlı qidalar, şirniyyat, duzlu, acı ərzaqlar azaldılmalıdır. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Əvvəllərdə uşaqlarda qurt xəstəliklərinə rast gəlinir və bir neçə dəfə müalicə olunmaqla ondan qurtulmaq olurdu. Son vaxtlar isə ildə bir neçə dəfə müalicə almaq lazım gəlir. Digər yoluxucu xəstəliklər kimi qurt xəstəlikləri də artmaqdadır və doğrudanmı digər parazit qurtların adı hallanmadığı halda ancaq 2-3 qurt xəstəliyi bu qədər vüsət alıb? Xüsusilə uşaqlar arasında geniş yayılan qurt xəstəlikləri yazda özünü daha çox biruzə verir və bu da uşaqlarda narahatlığa səbəb olur. Mütəxəssislər bildirirlər ki, qurt xəstəliklərinə istənilən yaş qrupunda rast gəlinə bilər. Mikrobioloq Samir Cavadlının sözlərinə görə qurt xəstəliyi traktına, dəri, ağciyər və digər oynaqlara yayıla bilər. Xəstəlik yoluxma yollarına görə fərqlənir. Qurt xəstəliyi ümumi və spesifik əlamətlərlə özünü biruzə verir. Daha çox uşaqlarda qarında tutma tərzi, ürək bulanma, ağızda qoxu, diş qıcama, gecə ağızdan su axma, çəki itirmə kimi əlamətlərlə görülür. Qurdun növünə görə, yəni helmintin növünə görə fərqlilik göstərir, çünki onların yoluxma yolları da fərqli olduğuna görə əlamətlərində də öz fərqliliyini göstərə bilər, amma ümumi olan əlamətlər var, bir də spesifik olan əlamətlər var. Ümumi olan əlamətlərə zəiflik, fiziki cəhətdən zəifləmə,
iştahın azalması və yaxud da tərsinə də ola bilir bəzən, iştahın artması da ola bilir. Bədəndə dəridə qaşınma əlamətlərinin olması, anal nahiyədə qaşınma əlamətlərinin olması, əgər şagirdlərdirsə bunlarda, yəni məktəb yaşlı uşaqlarda dərs mənimsəmənin aşağı düşməsi, bu kimi əlamətlər daha çox rast gəlinəndir. Qurd xəstəliyi əsasən qidalanma və təmas yolu ilə keçir. Mikrobioloqun sözlərinə görə xəstəyə diaqnoz qoyulduqdan sonra qurdun müalicəsi ailəliklə aparılmalıdır. Qurdun müalicəsini mürəkkəbləşdirmək, uzun müddət lazımsız bitki tərkibli siroplarla, bağırsaq yuma prosedurları ilə, aparatlarla müalicə etməyə çalışmaq effekt verməyəcək. Daha çox qidalanma yolu ilə çirklənmiş, kontaminasiya olunmuş ərzaq məhsullarının istifadəsi zamanı yoluxurlar. Eyni zamanda əllə bir-birinə də yoluxma olur. Bəzən olur, yanlışlıqla valideynlər elə helmint növləri var ki, aşkar olunduğu zaman deyirlər ki, ailə üzvləri hamısı malcə olunmalıdır. Amma həm məsələn deyək ki, askarida dediyimiz helmintlər insandan insana ötürülmür. Onların insana yoluxması üçün mütləq şəkildə torpağa düşüb, orada öz otisiklini bitirməlidir, inkişaf dövrünü bitirməlidir, ondan sonra insana yoluxa bilir. Amma məsələn, enterobioz qıl qurd deyilən qurdlar, bunlar bəli, insandan insana ötürülür. Uşaqlarda qurd xəstəliyinə şübhə varsa, qurdun növünü dəqiqləşdirmək üçün bəzi analizlər olunmalıdır. Həkimin sözlərinə görə bəzən valideyn uşaqda klinik narahatlıqlar görür və analiz etmədən özbaşına müalicəyə başlayır. Mütəxəssislər bildirirlər ki, təbii ki, bu yanlışdır. Bu bir skrining ola bilər. Məsələn, istəyirik ki, hər hansı bir məktəbdə bunu müəyyən eləyək. Orada aşkar olunanı sonra amma dəqiqləşdirmək üçün yenə də nəcis analizi mütləq şəkildə aparılmalıdır. Qan analizində immunoqlobulin M və G-lər yoxlanılır. İmmunoqlobulin M kəskin formanı, kəskin mərhələni göstərir və çox qısa bir müddət qanda olur. Bundan sonra 16-20 gündən sonra qandan itir. Yerini G forma immunoqlobulin əvəz eləyir. G forma isə uzun müddət qala bilir. Ona görə də biz G forma aşkar olunduğu zaman sizdə xəstəlik var deyə bilmərik. Bunu nə vaxtsa keçirmiş də ola bilər və yaxud da o qurd olub sonra, deyək ki, məsələn, askarida qurdu bir illik ömrü var. Bir ildən sonra bu öz-özünə düşür, əgər yeni yoluxma olmazsa. Bu düşüb, amma G forma qanda qalıb. Biz ona deyə bilmərik ki, səndə askaridoz var. Ona görə də mütləq şəkildə bu müayinəni etdirmək istəyənlərə tövsiyəm odur ki, mütləq şəkildə nəcis analizini versinlər. Nəcis analizi ən dəqiq, ən güvənilən müayinə metodlarından biridir. Xəstəlik müalicəsi üçün mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Uşağın yaşına, çəkisinə, fiziki göstəricilərinə görə təyin olunur. Özbaşına bu dərmanlardan istifadə edilməməlidir. Bəs bu xəstəlikdən necə qorunmaq olar? Çirkli əllərlə, kontaminasiya olunmuş meyvə tərəvəzlə, qida məhsulları ilə yoluxduğuna görə mütləq gigiyenik qaydalara riayət eləmək lazımdır. Əgər uşaqlardırsa, bunlar həyətdən oynayıb gəldikdən sonra mütləq şəkildə əllərini yumalıdırlar və əl yuma qaydalarını uşaqlara öyrətmək lazımdır. Bunlar internetdə də mövcuddur, məktəbdə də öyrədilir. Yəni, bu qaydaya riayət eləməklə əl yumaq və qidaları yumadan, xüsusilə meyvəni, tərəvəzi yumadan uşaqların götürməsinə icazə verməmək, kontaminasiya ehtimalı olan məhsulları yenidən işləmək lazımdır, yəni onları təmizləmək lazımdır və bir tövsiyə də verə bilərəm ki, xüsusilə göyərti, meyvə kimi məhsul, meyvə tərəvəzlərdə bunun qarşısını, yoluxmanın qarşısını almaq üçün suya bir qədər, məsələn, 1-2 xörək qaşığı qədər alma və yaxud da üzüm sirkəsi əlavə edib bir az saxladığımız zaman həmin yumurtaların məhv olmasına gətirib çıxara bilir. Deyilən qaydalara əməl etməklə xəstəlikdən qorunmaq mümkündür. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Onun köməkliyi ilə dişlərin sırasını funksional və kosmetik defektlərini aradan qaldırmaq olur. Hər bir diş üçün fərdi seçilir. Söhbət nədən gedir? Təbii ki, broketlərdən gedir. Başlıca məqsəd ortodontik qövslə dişə təsir göstərərək onu hər müstəvidən düzəltməkdir. Söhbət broketlərdən gedir. Təbii ki, gündəlik istifadə etdiyimiz müasir, belə deyək,
breketlərdən gedir. Müasir dövrdə istifadə olunan metal breketlər keçmişə nəzərən daha kiçik, konfortlu və estetikdir. Gözəl gülüşə sahib olmaq üçün əsas amil düz və bəyaz dişlər sayılır. Təəssüf ki, bu hər kəsə nəsib olmur. Hətta diş sırası əyri olan şəxslər çox vaxt adam arasında gülməyə belə utanırlar, yaxud güləndə əlləri ilə ağızlarını bağlayırlar. Müasir tibbdə bu problemi aradan qaldırmağın yolları hər kəsə məlumdur. Bu yollardan biri də breketlərdir. Breket diş və ya çənə birləşmələrindəki pozğunluqları və dişlərin sıxlığını aradan qaldırmaq üçün tətbiq olunan müalicə üsuludur. Lakin breketlərdən sonra dişlərdə əyilmə ola bilər. Bəs əyilmə olursa bunun səbəbləri nələrdir? Breketlərdən sonra pasientlərin əvvəllər retainer deyilən diş arxasından keçən nazik bir məftil var idi. Ondan qoyulub və kappadan istifadə olunurdu. Və indi kappalar biraz mükəmməlləşib, artıq retainerlərə ehtiyac olmadan tək kappalarla idarə eləmək olar. Amma bu mütləqdir ki, olmalıdır və müalicəyə başlamamışdan əvvəl pasientə bu haqda məlumat verilməlidir və verilir də. Bəzən pasientlər bir neçə gün, 3 gün, 5 gün taxmır və əyilmə görmürlər, elə bilirlər əyilməyəcək və istifadə eləmirlər. Deyərdim ki, bir gecənin içində səhər yatır, dişində əyrilik hiss edir. Artıq ondan sonra məsələ burasında ki, kapanı düzəltdirib taxmağa ərinir, belə deyək. Əyrilik yaranandan sonra taxmağa çalışır. Təbii ki, əyri dişlərin də üzərində kappa təkrar mümkün olmadığına görə taxılmaq, taxa da bilmir kappanı və təkrar ya breket müalicəsinə ehtiyac olur və ya da təkrar o həmən əyilməyə uyğun kappalara ehtiyac olur. Ona görə də həkimdən əvvəlcədən dediyi təlimatlara uyğun mütləqdir ki, breketdən sonra kappalar taxılmalıdır. Niyə görə? O dişlərin təzə yeri yaranıb və o təzə yerlərində möhkəmlənməsi üçün belə deyək, hələ minimum götürək. 15 yaşında breketi qoydurubsa, 15 ildə onun daimi bir yeri olub, onu biz başqa bir yerə daşımışıq və o təzə yerində tamam möhkəmlənməyinə qədər biz ona heç olmasa bir dəstək olmalıyıq ki, o təzə yerində tam sümükləşmə geçsin, möhkəmlənsin. Müalicə olunmayan diş əti iltihabı, diş çəkilməsi və istifadə olunan protez dişlərə lazımi qulluğun göstərilməməsi kimi problemlər çənə sümüyünün əriməsinə səbəb ola bilər. Bu problem yaşla əlaqədar sümüklərin kövrəkləşməsi ilə də meydana gəlir ki, nəticədə yaşlı insanlarda diş əyilməsi prosesi gedir. Digər tərəfdən dişlərin qıcamaq, çənə sümüyünün əriməsinə və dişlərin itirilməsinə səbəb olur. Deyirlər ki, bir insanın xarakterini belə dişlə müəyyən eləmək olur. Necə? Yəni dişlərdə əgər əyilmə və yaxud da yeyilmə olubsa, biz ona qeyri-kariyöz mənşəli patoloji sürtünmə deyirik də. Bu insanlar həssas, biraz da əsəbi insanlar olur. Dişlərin bir-birinə çox sıxırlar, bruksizm deyilən bir şeylər olur da. Və onlarda yeyilmələr, əyilmələr daha çox olur. Bu səbəbdən olur. Bir də ki, dediyimiz bayaqçı səbəb, əgər çənə sümüyündə normadan artıq yeyilmə, hər hansı bir problemdən, şəkərli diabetdən, sümük xəstəliklərindən, osteoporoz, osteopeniya, dişi tutan bildiyimiz çənə sümüyüdür. Çənə sümüyü də yeyilibsə, deməli o diş orada əvvəlki möhkəmliyində dayanmayacaq. Hər hansı bir yerə konvergensiya, əyilmə, rotasiya yerində fırlanma kimi bir problemlər yarana bilər təbii ki. Mütəxəssislər bildirirlər ki, son 50 ildə gündəlik rasionda hazır və yumuşaq qidaların sayı artdığına görə çeynimə zələlərinin eləcə də çənə sümüklərinin inkişafı ləngiyir. Çənədə darlıq olduğuna görə bəzən ağlı dişləri çıxan zaman çənə sistemində sıxlıq yaradır və dişlər əyilir. Bunun da başlıca səbəbi qida rasionu, ikinci səbəbi isə tənəffüs hərəkətləridir. Burunda ət və ya travma olduqda tənəffüs pis olanda dişlərdə də əyrilik olur. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Elə bir çox hallarda da bu yağlar səbəbilə həzimsizlikdən şikayət edirik. Bir çox hallarda xroniki streslə əlaqələndirilir. Mədə xəstəliklərinin meydana gəlməsində şirin, ədviyyatlı, qızardılmış yağlı qidalar, qida dəyişiklikləri mühüm rol oynayır. Daha ətraflı Şahnur Qasımova məlumat verəcək. Texnologiyanın inkişafı və sürətli həyatın gətirdiyi yeniliklər nəticəsində ortaya çıxan böyük problemlərdən biri də müasir dünyada ürək yanması, ürək bulanması, həzimsizlik, şişkinlik və mədə ilə bağlı hər cür xəstəliklərin və şikayətlərin ortaya çıxmasıdır. Ən çox rast gəlinən mədə problemlərindən biri olan həzimsizlik əhalinin yarıdan çoxunda rast gəlinir. Bu və buna bənzər mədə pozğunluqlarının əsas səbəblərindən bəziləri balanssız qidalanma, yuxusuzluq, spirt istifadəsi və mədəyə zərər verən bəzi virus
virus növləridir. Mineral və vitaminlərlə zəngin meyvə və tərəvəzlər, zülal əsaslı qidalar həzm sisteminin ən yaxşı dostlarıdır. Lifli tərəvəz və meyvələr xüsusilə çuğundur, alma, avokado, göyərti, şirin kartof, yer kökü, xiyar və gavalı sağlam həzm sistemini dəstəkləyən qidalar arasındadır. Bu qidalar asanlıqla əldə olunsa da, onların tərkibində olan həll olunan və həll olunmayan lifin miqdarı və zəngin vitamin və minerallar mənbəyi kimi insan orqanizminə faydaları saysız-hesabsızdır. Bu tərəvəz və meyvələri süd və ya qatıqla istehlak etmək daha dadlı və cazibədar görünə biləcək bir istehlak üslubudur. Həzm prosesində birinci düzgün qidalanmaya, qidalanma rejiminə fikir verilməlidir. Xəstələr vaxtı-vaxtında qidanı qəbul etməlidirlər. Səhər yeməyi məsələn saat 8-9 arası, günorta yeməyi saat 1-2 arası, axşam yeməyi də 7-8 arası. Ən azından qida qəbulundan 1 saat sonra maya qəbul olunmalıdır. Qida qəbulundan sonra yaxşı olar, hərəkət eləsinlər, uzanmasınlar, çünki bu həzm proseslərində problem yaradır, köp yaradır, həzmsizlik verir. Ona görə və qidada məsələn köp verən noxudlu, lobyadı, paxladı, onlardan imkan dərəcədə az istifadə etməlidirlər ki, çünki əgər xəstənin mədəaltı vəzində, ödündə problemlər varsa, təbii ki, bu qidaları qəbul edəndən sonra köp və həzmsizlik verəcək onlara. Həkimin sözlərinə görə yeməkdən dərhal sonra qəbul edilən çay, kofe və digər bu kimi içkilər birbaşa olaraq həzm sisteminə mənfi təsir göstərir və hətta həzm sistemini sıradan çıxarır. Qida qəbulundan sonra mayeni qəbul etməyə düzgündür, çünki qida mədəyə düşəndən sonra 12 barmaq barsağa daxil olandan sonra mədəaltı vəzinin fermenti, o kisəsinin fermenti, onlar tökülürlər onun üstünə ki, həzm olunsun və xəstə mayeni qəbul edəndə bunlar durulaşır. Durulaşandan sonra həmin həzmə gedə bilmir. Xəstədə köp yaranır, həzmsizlik yaranır və ona görə yaxşı olar qida qəbulundan ən azı 1 saat sonra çay, su, yeməkdən 1 saat sonra. Soklar təbii ki, ac qarına yaxşıdır. Yeməkdən yarım saat qabaq qəbul olması yaxşıdır. Amma sulardı, deməli çaydı, yeməkdən 1 saat sonra qəbulu daha düzgündür. Qeyd edək ki, həzm sisteminə zərərli qidalarla yanaşı həzm sisteminə faydalı olan qidalar da var. Bu qidalar ümumiyyətlə insanların yaşadığı həzm sistemi pozğunluqlarının əsas səbəbləridir və hətta yeganə səbəb kimi göstərilə bilər. Bu qidalara mədə və bağırsaq problemlərinə səbəb ola biləcək ədviyyatlı qidalar, qızardılmış qidalar, işlənmiş qidalar və tərkibində kofein olan qidalar daxildir. Bundan əlavə süd, pendir və yağ kimi tərkibində laktoza olan qidalar artıq həzm problemi olan insanlara zərər verə biləcək qidalardandır. Lazım olduğunda çox istehlak edilərsə, mədə yanması və mədə narahatlığı kimi mədə problemləri yarana bilər. Qəlyanaltı istehlak edərkən meyvə və qoz fındıq kimi sağlam qidaları seçmək vacibdir. Yuxudan əvvəl yemək yeməmək lazımdır. Yatmazdan əvvəl qəbul edilən qidalarsa insanın yuxuya getməsini çətinləşdirir. Mütəxəssislər gün ərzində bol maye qəbul etməyin həzm sisteminin yaxşılaşmasına kömək etdiyini bildirir. Fərid Yusif, Bəxtiyar Nəsirov, STV Xəbər. Qısqanclıq duyğusunun altında önəm verdiyimiz insanı itirməkdən yaranan qorxu və münasibətin pozulması nəticəsində yaranan qayğı yatır. Sevən insan qısqanar ifadəsi isə sadəcə nəsildən nəsilə keçən bir ön yarğıdan başqa bir şey deyil. İnsanlar yaşlandıqca dərin qısqanclıq hissini açıqlamaq üçün bu ifadəni işlədirlər. Lakin araşdırmalar göstərir ki, qısqanclığın sevgi ilə əlaqəsi olduqca aşağıdır. Çünki qısqanclığın tərkibində həm sevgi, həm nifrət var. Sevginin payının az olduğu bu duyğu sevginin kölgəsidir. Sevirsə, deməli qısqanır ifadəsini tez-tez eşidirik. Qısqanclığı sevgi adlandırırlarsa da, bu xüsusiyyət əslində inamsızlıq və yaxud özününkləşdirməyin ifadəsidir. Düzdür, bütün insanlar sevdiyi insandan vəfa, sədaqət gözləyir, amma bütün insanlar, istər kişi, istərsə də qadın olsun, sevdiyi insanı itirməkdən qorxur. Lakin mütəxəssislər bildirirlər ki, qısqanclıq sahib olmaq hissindən yaranırsa, burada sevgidən söhbət gedə bilməz. Həmçinin qısqanclıq hissini yaşayan insanlar daxili dünyalarında çatışmazlıq duyğusu ilə yola getməyə çalışırlar. Belə halda isə ailədə xoşagəlməz hallar yaranmağa başlayacaq. Qısqanclıq əslində özgüvən əksikliyindən yaranır. Çünki əgər biz partnyorumuzu qısqanırıqsa və bu qısqanclığın da əslində norması var. Bəzi normal qısqanclıqlar, yəni yüngül qısqanclıqlar insanı yaxşı hiss etdirir. Yəni bu qısqanclıqlar mənimsəmə, yəni sahibləmə duyğusundan gəlir. Amma elə də var ki, insanın həyatını qısıtlayır. Məsəl üçün qısqanclıq adı altında psixoloji, fiziki şiddət görən çoxlu sayda qadınlar var. Hansı ki, məsəl üçün işləməyə icazə vermir və yaxud da çölə çıxmağa icazə vermir və bunun adına da qısqanclıq deyilir və bu qısqanclıq da sevgiyə yozur. Əslində bu sevgi deyil, bu toksik bir davranışdır.
Psixoloq bildirir ki, qısqanclıq uşaqlıqda yaranır. Əsas səbəbini uşaqlıq illərində axtarmaq lazımdır. Azyaşlı uşaqlarda görünən qısqanclıq ümumiyyətlə 2-5 yaş arasında ailəyə yeni gələn körpələrlə ortaya çıxır. Uşaqların münasibəti çox vaxt da valideynlərin ayrı seçkiliyi ilə əlaqədardır. Valideynlərdən biri ya da hər ikisi bəzən uşaqlardan birini özlərinə daha yaxın hiss eləyirlər və ya birinin daha ağıllı, daha qabiliyyətli olduğunu düşünürlər. Bu düşüncələr bilərək ya da bilmədən uşaqlarla olan münasibət lərdə öz əksini tapa bilər. Əgər bir oğlan və yaxud da qız ailədə müşahidə edirsə ki, atasında qısqançlıqlar var, anasına qarşı və yaxud da bacısına qarşı hər hansı bir qısqançlıq dediyim qısıtlama deyən, qısıtlama, yəni mənfi qısqançlıq varsa, müşahidə yolu ilə özünə keçirə bilər. Bundan da əlavə, əgər uşaqlıq dönəmində uşaqlar arasında ayrı seçkilik olursa, məsəl üçün, qız uşağına daha çox dəyər verilir, sevgi verilir və bunda oğlan qısqançlıq hiss eləyə bilər və gələcəkdə də bu duyğusunu, bu travmasını bastırmaq üçün öz həyat yoldaşı qısıtlamaya başlaya bilər ki, çünki düşünür ki, qadınlar daha önəmlidir və bunu bastırmaq üçün onu qısıtlaya bilər. Yəni, bunu qısqançlıq eləyə bilər. Və yaxud da əksinə, əgər uşaq vaxtlarından oğlan uşaqlarına daha çox dəyər verilibsə, daha əl üstündə tutulubsa, qızlar bundan qısqançlıq yarana bilər. Araşdırmalara görə qısqanc insanlar 10-15 il daha az yaşayırlar və bu cür insanlar hipertoniya, ürək damar xəstəliklərindən əziyyət çəkir, həmçinin təxminən 60-65 yaşında vəfat edirlər. Təbii ki, istisnalar azdır. Qısqanclığın həddi müxtəlifdir. Belə ki, sivil ölkələrdə yaşayan insanlarda qısqancların sayı çoxdur. İnkişaf etməmiş ölkələrdə isə seksual inama əhəmiyyət vermirlər. Qadınlar kişilərə nisbətən daha qısqanc olurlar. Kişilərdə bu his ağır və qətidir. Lakin onlar 2 dəfə artıq xəyanət eləyirlər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Bax belə, bugün isə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə eyni saatdə, eyni məkanda hər vaxtınız xeyir demək ümidi ilə sizdən ayrılırıq. Özünüzə və yaxınlarınıza yaxşı baxın.